Bildiyiniz kimi Azərbaycan gündəmi yenə qaynadı. Hansı ki Luka Volontiyə verilən 2.4 milyon avroluq rüşvətlə bağlı, hansı ki o rüşvəti də bizim Azərbaycanın 2 deputatı aparıb təhvil vermişdi və Milan məhkəməsi həmin deputatlarla bağlı da sanksiya tətbiq etdi. Həmin Luka Volontiyin özü isə 4 il müddətinə azadlıqda məhrum edildi. Bu hadisəyə münasibətiniz? Təbii ki, bu hadisəyə münasibəti müsbətdir. Bu çox sevinici haldır ki, uzun illərin o məhkəmə bürokratiyasından sonra olsa da biz 2013-cü ildə baş verən ağır bir cinayətə görə artıq cəzanı gördük. Bu fakt var və Milan məhkəməsi Luca Valente adlı bir keçmiş İtalyan deputatına, Avropa Şurası Parlament Assambleyasının keçmiş vitse prezidenti olan bir şəxsə qarşı rəsmi ittihamı irəli sürüb, təsdiqləyib və eyni zamanda həmin şəxs 4 il müddətinə azadlıqdan məhrum edilib. Bu çox sevindirici məqamdır. Digər tərəfdən biz o məhkəmə işinin materialları ilə tanış deyilik. Tanış olsaydıq bilərdik ki, nə üçün orada 2.4 milyon avro məbləğində ittiham irəli sürülsə də, nə üçün məhz Luca Valente yalnız 500 min avroya görə hökm kəsilib? Çünki o məbləğ 2.4 milyon olsaydı, onun cəzası daha ağır olardı. Amma 1.9 milyon avroya görə Luca Valente deməli bəraət alıb və Milan məhkəməsi bizdə olan məlumatlara görə, yəni İtalyan mətbuatından səthi paylaşılan xəbərlərdən əldə etdiyimiz məlumata görə Milan məhkəməsi həmin faktlarda deməli korrupsiya faktını müəyyən etməyib. Burada iki variant ola bilər. Ya ola bilsin ki, həmin 1.9 milyon atqat şəklində Azərbaycanlı deputatların hesablarına qaytarıla bilər. Yəni, bu çirkli pulların yulması əməliyyatı da ola bilərdi. Ancaq bu halda yəqin ki, tək əlavə bir cinayət işinə açılmasına ehtiyac olardı. Çirkli pulların yulması maddəsinə. Və ikinci variant ola bilər ki, deməli, Azərbaycan hakimiyyətinin Luca Valenteyə tutduğu çox deməli, peşəkar vəkillərin böyük pullar hesabına, Azərbaycan xalqının pulları hesabına tutduğu böyük vəkillərin müəyyən kombinasiyaları hesabına Luca Valenteyə üzərindən həm pulları silmək mümkün olub və onu belə əsaslandırıblar ki, güya 1.9 milyona Luca Valente Azərbaycan Kənd Təsərrüfatı Nazirliyinə kənd təsərrüfatı ilə bağlı məsləhətlər verir. Biz bilirik ki, bu yalandır. Ən az ona görə ki, Kənd Təsərrüfatı Nazirliyinin mətbuat xidməti bu xəbəri təkzib edib. Rəsmi səviyyədə bu xəbər təkzib olunub və Kənd Təsərrüfatının da bərbat vəziyyətdə olduğunu nəzərə alsaq, aydındır ki, burada məsələ deməli 1.9 milyonun məhz korrupsiya şəklində deməli, verilməsindən, rüşvət olaraq verilməsindən gedir. Məsələnin başqa bir önəmli tərəfi, Luca Valente'nin həbsi qədər önəmli tərəfi Milan məhkəməsinin qərarı ilə iki azərbaycanlı keçmiş millət vəkilinə də həbs qətimkan tədbirinin çıxarılması ilə bağlıdır. Yəni, həmin qərarla Azərbaycan Milli Məclisinin 15 il ərzində üzvü olan Elxan Süleymanov və Müslüm Məmmədovun hər biri 4 il müddətinə azadlıqdan məhrum ediliblər. Düzdür, bu qiyabi həbs qərarıdır. Çünki o şəxslər bu cinayət işi başlanandan deməli, parlamentə buraxılmayıb. Avropaya səfər etmirlər və ötən seçkilərdə onlar parlament, Azərbaycan parlamentinin seçkilərdə qatılmadılar və parlamentdən kənarda qaldılar. Amma istənilən halda bu şəxslər Azərbaycan vətəndaşlarıdır. Bu şəxslərin əməllərinə görə Azərbaycan hakimiyyəti birbaşa məsuliyyət daşıyır. Çünki heç birimiz üçün sirr deyildi ki, nə Elxan Süleymanov, nə Müslüm Məmmədov həmin pulları öz şəxsi maraqları üçün ödəməyib. Pullar konkret olaraq o ittiham hökmündə də ifadə olunduğu kimi 1918-ci ildə Almanyalı deputat Christopher Strasser'ın hazırladığı siyasi məhbuslarla bağlı qətnamənin qarşısını almaq məqsədi ilə Luca Valenteyə ödənmiş pullardır. Yəni, Azərbaycan vətəndaşlarını daha rahat bir şəkildə əzmək, boğmaq, onların müxalif səsini kəsmək üçün, onları daha rahatlıqla həbs etmək üçün Avropa Şurasını susturmaq məqsədi ilə verilən rüşvətdir. Və bu vəziyyətdə təbii ki, bütün məsuliyyət Azərbaycan siyasi hakimiyyətinin üzərinə düşür. Burada formal olaraq ortada iki keçmiş millət vəkili, Elxan Süleymanov və Müslüm Məmmədov olsa da, məsuliyyət Azərbaycan siyasi hakimiyyətinindir və Azərbaycan tərəfinin davranışlarından da bu görünür. Çünki əslində bu qərar heç olmasa, əslində deməli, Milan prokurorluğu cinayət işi açdığı gündən Azərbaycan tərəfi, Azərbaycan Respublikası Baş Prokurorluğu da cinayət işi açmalı idi həmin o iki şəxsə qarşı. Bu olmayıbsa, vaxtında, zamanında olmayıbsa, heç olmasa indi Milan məhkəməsinin yekun hökmündən sonra deməli,
Azərbaycan prokurorluğu bu iki şəxslə bağlı deməli cinayət işi qaldırmalıydı. Çünki İtaliya prokurorluğu təbii ki Azərbaycan tərəfinə sorğu göndərəcək və bu iki şəxsi istəyəcək Azərbaycandan. Çünki onlar İtaliya məhkəməsi tərəfindən məhkum ediliblər və deməli cəzalarını çəkməlidirlər. Azərbaycan tərəfinin təbii ki bir dövlət olaraq hüququ var ki öz vətəndaşını verməsin və bildirsin ki o cəzanı Azərbaycanda həmin insanlar çəkə bilərlər. O cəza Azərbaycanda veriləcək həmin şəxslərə. Bunu yəni bunun üçün hüquqi imkanlar var, hüquqi mexanizmlər mövcuddur. Amma istənilən halda Azərbaycan tərəfi həmin iki şəxsi məsuliyyətdən kənarda saxlaya bilməz. Saxlayacaqsa, bu artıq Azərbaycan hökumətinin bu cinayətin arxasında olmasının etirafı demək olacaq. Ona görə də çox qəbizi, çox gərgin günlər gözləyir. Bu məsələ ətrafında yəqin ki, hələ də gərginlik davam edəcək və Azərbaycan siyasi hakimiyyəti bu iki şəxslə bağlı hansı qərar verəcəyini müəyyənləşdirməlidir. Onları cəzalandıracaqsa, bu təbii ki, bir tərəfdən Azərbaycan hakimiyyətinin özünü pis vəziyyətə salacaq. Çünki bu ölkədə hamı bilir ki, o şəxslər dırnaqarası dövlət tapşırığını icra edirdilər. Amma digər tərəfdən Avropanın da təzyiqi olacaq, İtaliya məhkəməsində tələbi olacaq. Ona görə də Azərbaycan siyasi hakimiyyəti yəni çox çətin bir seçim qarşısındadır. Amma bu prosesdə ən müsbət tərəf ondan ibarətdir ki, artıq bundan sonra Azərbaycan siyasi hakimiyyəti Avropa siyasətçilərini ələ ala bilməyəcəklər. Artıq Avropalı siyasətçilər oddan qaçdıqları qədər Azərbaycanlı məmurlarından, deputatlardan qaçacaqlar. Onların rüşvət təkliflərindən qaçacaqlar. Onların deməli korrupsiya təşəbbüslərindən qaçacaqlar. Çünki biləcəklər ki, bunun sonunda onları həbs gözləyəcək, sərt cəza gözləyəcək və bu faktiki olaraq Azərbaycan dövlət siyasi hakimiyyətinin siyasi məhbus korrupsiyasının iflasıdır. Gültəşin xanım, eyni zamanda Azərbaycanda son bir ayda iki vəzifəli məmur həbs edilib. Bunlardan biri Azər Xalçanın idarə heyətinin sədri, həmçinin KİBDF-nin keçmiş icraçı direktoru. Bu həbslər çıxış yoludurmu? Çünki həbslər davam etdikcə elə tutulan şəxslərin də sayı davam edir. Yəni bu rüşvətdən, korrupsiyadan çəkinməyin ölkənin korrupsiya bulaşmaması üçün çıxış yoludurmu bu həbslər? Bilirsiniz, əgər sistem bütövlükdə normal olsaydı və ayrı-ayrı korrupsionerlər, ayrı-ayrı fərdlər öz korrupsiya əməlləri ilə bu sistemdə müəyyən problemlər yaratsaydılar, o problem yaradan fərdlərin, şəxslərin o sistem dışı edilməsi, sistemdən alınması, cəzalanması, həbs edilməsi təbii ki, müsbət dəyərləndirilə bilərdi. Amma bütövlükdə sistem özü korrupsiyalaşıbsa və bu sistemdə təmsil olunan məmurların təbii ki, söhbət yüksək ranglı məmurlardan gedir, sıravi məmurlardan getmir. Orta və yüksək səviyyəli məmurların 99%-u rüşvətə bulaşıbsa və rüşvət dövlət idarə etmə sisteminə, mexanizminə çevrilibsə, orada ixtiyari olaraq seçilmiş və ya hansısa şəxsi maraqlara görə seçilmiş bir məmurun, beş məmurun cəzalanması ilə korrupsiyanın qarşısı alınmır. Bu, sistem dəyişikliyi tələb edən bir problemdir və nə qədər ki, Azərbaycanda korrupsiya, inhisarçılıq, yerlibazlıq, nepotizm, dövlət idarə etmə mexanizmi olaraq qalmaqdadır, bu hallar davam edəcək. Necə ki, bir neçə icra başçısının deməli, həbs edilməsi ilə rayonların problemləri həll olunmadı, icra başçıları rüşvətdən imtina etmədilər və bugün də biz bilirik ki, eyni problemlər təkrar-təkrar yaşanmaqdadır. Ona görə də kiminsə xoşuna gəlməyən, çökəndiyi oliqarxla hakimiyyətin münasibətləri pozulandan sonra ixtiyari olaraq seçilmiş bir-iki məmurun deməli, hədəfə götürülməsi problemin həlli deyil. Ölkənin köklü sistem islahatlarına ehtiyacı var. Bu islahatlar həyatın bütün sahələrini əhatə etməlidir. Azərbaycanda normal vətəndaş cəmiyyəti, normal mətbuat və müstəqil məhkəmə sistemi olacağı təqdirdə heç bu səsküylü həbslərə də ehtiyac olmayacaq. Çünki məmur vəzifəsini yerinə yetirməyəcəksə, hüquq mühafizə orqanları onunla məşğul olacaq və məhkəmə həmin şəxsin cəzasını verəcək. Azad media bu barədə yazacaq və buna hüquq mühafizə orqanları dərhal reaksiya verəcək. Vətəndaş cəmiyyəti buna etiraz edəcək, hüquq mühafizə orqanları reaksiya verəcək, məhkəmə həmin şəxsin cəzasını verəcək. Amma indiki halda dövlət təhlükəsizlik xidməti tərəfindən hansısa bir məmurun hədəf alınması, qaramasın
maskalı şəxslərin o məmurun başının üstünə Əzrail o kimi kəstirməsi, bilirsiniz, bu dövlət idarə etməsi deyil. Bu dövlətin deməli korrupsiya ilə mübarizəsi deyil. Bu sadəcə şov xarakterli addımlardır. Ona görə də konkret olaraq nəticəsi yoxdur. Mən çox istərdim ki, bu addımları dövlət hakimiyyəti sistemləşdirsin və sistemin özü ilə mübarizə aparsın. Sistemi, korrupsiya sistemini dağıtsın. Bu da təbii ki, ancaq bunun yolu isə ancaq deməli həyatın bütün sahəsini əhatə edən islahatlardan keçir. Ölkənin bu islahatlara ehtiyacı var. Siyasi islahatlara, sosial islahatlara, iqtisadi sahədə islahatlara, hüquqi sahədə, yəni həyatın bütün sahəsində, hətta kənd təsərrüfatı sahəsində belə ciddi islahatlara ehtiyac var. Və nə qədər ki Azərbaycan siyasi hakimiyyəti bu islahatları həyata keçirməyibsə, ölkədə korrupsiya da problem olaraq qalacaq, inhisarçılıq da problem olaraq qalacaq. Deməli, məmur özbaşınalığı da problem olaraq qalacaq və ayrı-ayrı şəxslərin ixtiyarı, ayrı-ayrı məmurların, ixtiyarı seçilmiş məmurların həbsi problemin köklü həllinə töhfə verə bilməyəcək. Gültəkin xanım, istər İtaliyalı deputata verilən rüşvət, istərsə də yerli məmurların etdiyi korrupsiya əməllərindəki vəsaitlərin böyük əksəriyyəti Azərbaycan vətəndaşının demək olar ki, cibindən çıxır. Bəs vətəndaş nə etməlidir? Bilirsiniz, vətəndaş daha fəal olmalıdır. Vətəndaş öz haqqını qorumalıdır. Təəssüflər olsun ki, Azərbaycan cəmiyyətində korrupsionerlərə qarşı çox tolerant bir münasibət var. Biz korrupsionerləri məclislərin yuxarı başına keçiririk, onlara müəllim deyə, xanım deyə müraciət edirik, onlarla hörmətli şəxslər kimi davranırıq. Bu insanlar xalqın malını tallayan cinayətkarlardırlar və onlara cinayətkar kimi davranış sərgilənməlidir. Bütün ölkənin, məsəl üçün, rüşvətxor kimi tanıdığı məmurlar, övladını 3-4 milyonluq qol saadı alıb, 500 minlik maşınlar alan, arabalar alan məmurları biz az qala ziyalı kimi qəbul edirik. Və cəmiyyət buna etiraz etməyincə vəziyyət düzəlməyəcək. Son günlər ölkədə baş verənlər, mənə elə gəlir ki, bu insanların gözünü həqiqətlərə daha da çox açdı, insanların bəsirəti artdı. Şəhid ailələrinə, qazilərə edilən çox cüzi yardımların, yəni belə hətta bu yardımlar onların ən elementar problemlərinin həllinə belə deməli kömək etmir. Bu səviyyədə yardımların edilməsi fonunda Azərbaycanda məmurların hansı zənginliklər içində yaşadığını Azərbaycan cəmiyyəti bilir və elə bugünün özündə də Azərbaycan dövləti öz istəklərindən əl çəkmir. Məsələn, şəhərin mərkəzində möhtəşəm bir ofisi olan, binası olan, müasir, gözəl, yaraşıqlı, nəhəng bir binası olan Mərkəzi Banka yenidən 450 milyon manat deməli, həcmində vəsait ayrılır ki, bu bina, Mərkəzi Bank özünə yeni bina tiksin. 450 milyon manata ölkəmizdə şəhid ailələrini, qazilərin və müharibə iştirakçılarını problemlərini köklü şəkildə həll etmək olar. Şəhid ailələrinin hər birinə o qədər vəsaitlə ayda 3000 manat deməli təzminat verilə bilər, müavinət verilə bilər. Qazilərə yüksək həcmdə müavinətlər, təzminatlar verilə bilər. Müharibə iştirakçılarının aylıq ödənişləri artırıla bilər və həmin şəxslərin mənzil problemləri, sosial problemləri tamamilə həll oluna bilər. Bunun qarşılığında ölkədəki böyük bir təbəqənin, özü imtiyazlı təbəqənin, hamımızın üzərində, hamıdan çox haqqı olan bir təbəqənin, canı ilə, qanı ilə bizə Qarabağın 7 rayonunu qaytarmış bir təbəqənin hüquqlarına qarşı biganəlik nümayiş etdirir, əvəzində isə heç bir zərurət olmadan, heç bir ehtiyacı olmadan 450 milyon manat deməli, bu çətin şəraitdə havaya soxulur. Bax, bu vəziyyət davam etdikcə ölkənin problemlərinə həll olunmayacaq, əksinə daha da ağırlaşacaq.